Azərbaycanın 44 günlük haqq savaşında onun yanında olan, ona mənəvi dəstək verən ölkələrdən biri də Pakistan oldu. Azərbaycan da buna cavab olaraq həm müharibə zamanı, həm də qələbəmizi qeyd edəndə Pakistan bayrağını Azərbaycan və Türkiyə bayraqları ilə yanaşı dalğalandırdı. Azərbaycanın qələbəsini öz qələbəsi hesab edən Pakistanla münasibətlərimizin tarixi var. Pakistan Azərbaycanın müstəqilliyini 1991-ci il dekabrın 12-sində tanıyıb. Diplomatik əlaqələr isə 1992-ci il iyunun 9-unda qurulub. Beləliklə, Pakistan Azərbaycanın müstəqilliyini Türkiyədən sonra tanıyan ikinci ölkədir. Həmçinin Azərbaycanda səfirliyini açan ilk ölkələr sırasındadır. Diplomatik əlaqələrimizin qurulduğu 30 il ərzində rəsmi İslamabadla münasibətlərimiz ən yüksək səviyyədə olub. 1993-cü ilin aprelində Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ilə bağlı BMT Təhlükəsizlik Şurasının 822 sayılı qətnaməsinin qəbul edildiyi iclasa Pakistan sədirliyi edib. O dövrdə Ermənistanın Azərbaycana qarşı hərbi təcavüzünü pisliyib, keçmiş Dağlıq Qarabağı və ətraf əraziləri işğal etdiyinə görə Ermənistanı bir dövlət kimi tanımayıb. Pakistanla diplomatik əlaqələrimizin qurulması fonunda sonrakı mərhələlərdə dövlət başçılarının qarşılıqlı səfərləri başlayıb. 1995-ci ildə Pakistan prezidenti Sərdar Faruq Əhməd Xan Leqari Azərbaycana rəsmi səfər edib. 1996-cı ildə isə ümumilli lider Heydər Əliyev Pakistanda rəsmi səfərdə olub. İki ölkə arasında münasibətlərin inkişafına xüsusi təkan verən görüşdə 9 sənəd imzalanıb. 1997-ci ilin avqustunda isə İslamabadda Azərbaycanın daimi nümayəndəliyi açılıb. Pakistanla tərəfdaşlıq Azərbaycan üçün əhəmiyyətlidir. Çünki Asiyada mühüm geosiyasi mövqeyə malik olan Pakistan nüvə dövlətidir. Həm də İslam Əməkdaşlıq Təşkilatının aparıcı üzv ölkəsi olmaqla yanaşı dünyanın ən güclü hərbi imkanlarına malik ölkələrindən biridir. Bu, İslam ölkəsinin uzun illərdir müharibə şəraitində olması və ordusunun da məhz müharibədə formalaşması ilə izah edilir. Silah və texnika parkına nəzər salsaq görərik ki, onların hər biri real döyüş şəraitinə uyğunlaşdırılıb. Bir sözlə, Azərbaycanla Pakistan arasında hərbi sahədə əməkdaşlığın dərin kökləri və böyük potensialı var. Pakistan ordusunun ən güclü qoşun birləşmələrindən biri xüsusi təyinatlı hərbi birləşmələrdir. Dünyanın şəxsi heyətinin sayına görə ən çox xüsusi təyinatlı hərbi birləşmələrindən biri olan Pakistanda bu qoşun növü çox yüksək döyüş bacarığına malikdir. Azərbaycan ordusunda xüsusi təyinatlıları müxtəlif dövrlərdə bu hərbi birləşmədə Pakistanda təlim-tədris mərhələsini keçiblər. Bugün də bildiyimə görə bu proses davam edir. Bu əməkdaşlıq bu təlim-tədris prosesinin daha da genişlənməsinə imkan yaradacaq. Digər tərəfdən Pakistan hərbi hava qüvvələri də öz imkanlarına görə dünyada sayılan qoşun birləşmələrindəndir. Düzdür, birgə məhsul istehsalı ilə bağlı müdafiə sənayesi kompleksində hər hansı bir addımlar atılmamışdır. Lakin qarşıdan gələn dövrdə, hansı ki Azərbaycan və Pakistan arasında, həmçinin Türkiyədə bura daxildir, üç tərəfli hərbi əməkdaşlığın formalaşması və dərinləşməsi bu sahədə də inkişafa öz töhfəsini verəcək. Müdafiə və hərbi sahədə əməkdaşlıq haqqında sazişin imzalandığı Pakistanla hərbi, diplomatik və iqtisadi sahələrdə əməkdaşlıq Prezident İlham Əliyevin təşəbbüsü ilə daha da inkişaf etdirilib. Belə ki, 2003-cü ildə ilk dəfə olaraq Azərbaycan Prezidenti seçilən İlham Əliyev Pakistanla münasibətlərin inkişaf etdirilməsinə xüsusi diqqət yetirib. Pakistan İslam Respublikasının Prezidenti və dövlət rəsmiləri ilə mütəmadi görüşlər keçirib. Bundan sonra iki ölkə arasında narkotik vasitələrin və psixotrop maddələrin qanunsuz dövriyyəsinə qarşı mübarizə, beynəlxalq terrorçuluq, turizm, gömrük sahəsində hökumətlərarası saziş, həmçinin Azərbaycanla Pakistan İslam Respublikası arasında birgə bəyannamə, nəqliyyat, informasiya, kommunikasiya, aviasiya, mədəniyyət, maliyyə və təhsil sahəsində 6 əməkdaşlıq sazişi imzalanıb. Azərbaycanın birinci xanımı Mehriban Əliyevaya Pakistanın ordenində təqdim edilib. Pakistanla Azərbaycan arasında hərbi texniki əməkdaşlıq təbii ki, ordumuzun müasir standartlara, tələblərə uyğun səviyyədə gücləndirməyə imkan vermişdir və bu əməkdaşlıq hazırda daha da dinamik inkişaf etdirilməkdədir. Xatırlatmaq istəyirəm ki, bir müddət öncə hərbi rəhbərlik səviyyəsində qarşılıqlı səfərlər təşkil olunmuşdur və bu səfərlər kontekstində
əsas müzakirə məsələsi məhz hərbi texniki sahədə əməkdaşlığın daha da inkişaf etdirilməsindən müdafiə sənayesi sahəsində yeni əməkdaşlığa başlanılması məsələlərinin müzakirə olmasından ibarət olmuşdur. Əhalisi 200 milyondan çox olan Pakistanın Azərbaycanda 2000-dən çox şirkəti fəaliyyət göstərir. İqtisadçıların hesablamalarına görə iki ölkə arasında illik ticarət dövriyyəsi 15 milyard Amerika Birləşmiş Ştatları dollarından çoxdur. Bu rəqəm son 2 ildə xeyli artıb. Gələcəkdə Pakistanla Azərbaycan arasında əməkdaşlıq daha da genişləndiriləcək. Post-müharibə dövründə işğaldan azad olunan ərazilərdə aparılan quruculuq işlərinə Pakistan şirkətləri dəstək verməklə həm Qarabağın və Şərqi Zəngəzurun dirçəlməsinə, həm də Azərbaycan iqtisadiyyatının inkişafına təkan verir.